Müsabiqənin ikinci günü Müslüm Maqmayev repertuarına müraciət edən gənc vokalçılar səhnəyə iki dəfə çıxaraq klassik və estrada janrında olan mahnılar ifa etdilər. Yarışmaçıların ifaları bitdikdən sonra səhnədə Maqmayevin davamçısı Emin Ağalarov musiqi sevərlərin zövqünü oxşadı. Gənc ifaçı Day sənətkarın repertuarından olan və bir zamanlar onunla birgə oxuduğu May Vay mahnısını dilə gətirdi. Müslüm sevərlər, yarışmanın iştirakçıları fikirlərini bizimlə bölüşdülər. Kursant проходит на высоком уровне, отличные участники. И, конечно же, мне больше всего понравился конкурсант из Узбекистана. Я болела за него. Мне очень понравилось. Да, второй день, потрясающе. Очень понравился конкурс. Прекрасно организован, прекрасный оркестр, программы, певцы. Ну и, конечно, звездный жюри. Очень понравилось. Müsabiqənin sonunda Tamara Sinyavskayanın rəhbərlik etdiyi müsiflər heyətinin qərarı açıqlandı. Almanya, Amerika Birləşmiş Ştatları, Ukrayna, Belarus, Rusiya, Azərbaycan və bir çox ölkələrdən yarışmaya qatılan iştirakçılardan yekunda mümkün 240 xaldan 228-ni qazanan Özbəkistan təmsilçisi Cinzbek Niyazov müsabiqənin qalibi elan olundu. Qalibə Müslüm Maqmayev fondunun rəhbəri Araz Ağalarov tərəfindən 25.000 Birləşmiş Ştatlar dolları dəyərində pul mükafatı təqdim olundu. Конкурса имени Муслим Магомаева я не ожидал, что меня принимает первый тур. И сказали, я прошел первый тур, и я уже выиграл, потому что 250 или много людей отправили, конкурсанты отправили свой документ, и выбрали всего 17 человек. Очень хотел, ну, сильно хотел вот это слово сказать и папу, маму, и педагогам. Теперь я сейчас, очень сильно хочу сейчас позвонить и сказать, разделить свой такой чудесный день. Bununla da müxtəlif ölkələrdən 17 gəncin iştirak etdiyi Müslüm Maqmayev adına vokalçıların ikinci beynəlxalq müsabiqəsi başa çatdı. Я очень жалею, что, так сказать, вот Азербайджан таким образом как-то не откликнулся, потому что в прошлый раз были два очень мощных певца, певец замечательный, который участвовал здесь, но он все-таки ближе к эстрадной манере пения, а здесь ему пришлось соревноваться с теми людьми, которые имеют вокальную школу оперную, поэтому так получилось. Но я просто мечтаю о том, чтобы азербайджанские певцы откликнулись и приняли бы участие, даст Бог, в следующем, в третьем международном конкурсе. Мөхтәшәм бир мусабигәде, мөхтәшәм мусабигә. Вә бу салонда 5000 инсан йерләшер. Муслим Маламаев адына белә салонда мусабиганы кешетмәк, әлбәттә, Москва хаятында, мен görürəm, burada çoxlu adamlar var, çoxlu biletlər istəyirdilər, davətnamələr istəyirdilər. Bu böyük bir hadisədir. Müslümü çox sevirdilər burada. Müslüm burada əfsanədir. Xatırladaq ki, Maqmayevin həyat yoldaşı Tamara Sinyavskayanın rəhbərlik etdiyi müsiflər heyətinə Rusiyanın xalq artistləri Yelena Abrasova, Layma Vaykule, Dimitri Berman, Azərbaycan xalq artisti Fərhad Bədəlbəyli daxildir. İqbal Rüstəmov, Şahin Cəfərov, İntiraz Moskva.